Bəllidir də bunu eşidirik də. Yox, əli harda eşitməyəcəksən onda deyə. Eşidirsiniz? Bəli. Eşidirəm. Mən eşitmirəm. Səndə problem var. Eşidirsən. Səndə 100% problem var. Sona qədər səs düz, sona qədər səs yavaş-yavaş. Bir dəqiqə stop eləyin, bir dəqiqə stop eləyin, bir dəqiqə, bir dəqiqə. Qardaş, bu səsi, bu buranın aparaturanın səsidir. Yox, yox, aparatın deyil, aparatın. Bu aparatın səsi. Dayanıb qardaş, nətər yox. Dayandırmışam. Düz deyirsən, biz danışandan sonra dayandı. Aha, bax bizə qədər. Bu səsi eşidirsən? Yox, bunu o aparatın səsidir. Ha, bunları qarışdırma. Bunların səsidir. Ha, bunlar. Təzədən verək. Siz diqqətli olun. Belə eləyək də, bir dəqiqə üzr istəyirəm. Belə eləyək. Nə vaxt bitəndə mən deyim ki, burada bitdi. Yox, nə vaxt eşitmədiniz? Səsi eşitmədiniz deyək ki, stop. Aha. Aha. Stop. Stop. 37, neçə yaşın var? 44. 37 yaşında... Hə, 37 yaşında... Bir adamın, bir gəncin eşitməsi var səndə. Əslində, çoxdan da həkimə getmirdim. Çox sağ ol, təşəkkür. Qulağın super. Keç, gəl görüm, qardaş. İndi səni yoxlayacaq. Görək qulaqların necə eşidir. Hə? Yaxşı eşidir, hə? Bir söz deyəndə o dəqiqə... Diqqətli olun, stop deyəcək sizə eşitməyəndə bayanı. Bir, iki, üç, getdik. Verin də bir, iki, üç deyirəm. Eşidirsən, Burhan? Aha, eşidirəm. Nə eşidirsən? Sürültü var da. Aha. Sakit olaq. Elə bil o... Sus! Sakit ol, eşidim. Eşidirsən? Stop. 34-də. 34-də. Neçə yaşın var? Gizlətmə yaşı. Doğrudan, sənin də qulağın gözəldir, keç. Gəl, Gülanə. Axırda özümü yoxlayacağım. Sən özümüz yoxlayacaq. Hə, də özüm bir yerdə yoxlayacaq. Başlayaq. Səndə sənin qulaqların bağlıdır. Eşidirsən ki? Stop. Özü yalandan gecə eləyir. 26-da. Neçə yaşım var? Aktri salıq eləməmə. Yaşı soruşmaz da. Valla, mən də həqiqətən. Məndə yalan yoxdur. Düzünü mən biləcəksiniz, dostlar. Akşini də yoxlayacağım. Akşini gələn həftə. Başlayaq, dostlar. Məni indi yoxlayacağım. Mən görək. Onlar efirə işləyir, amma mən efirə işləməyəcəm. Deyəm, bunu çıxardım, qulağımda bu da var. Stop. Bura qədər eşitdim. 37-də, 32-də vurmuşsunuz, yoxsa neçədə oldu? 37-də. Yox, yox, yox. Özüm üçün olduğu kimi elədim. Məndə də 32-də dayandı ancaq. Səndə də? Sən də yoxluyurdun.